Sarımsaqdan fayda almaq üçün bu tərəvəzi il boyu hər gün 1-2 diş olmaqla qəbul etmək lazımdır. Bişirilmə zamanı yeməklərə əlavə olunmuş sarımsaq öz faydalı xüsusiyyətlərinin bir çox hissəsini itirir. Bu səbəbdən sarımsağı çiğ vəziyyətdə yemək daha faydalıdır. İndi isə sarımsağın insan orqanizmi üçün 15 ən vacib faydaları ilə tanış olun. Xərçəng xəstəliklərinin qarşısını alır. Amerika alimləri araşdırmada aşkar ediblər ki, həftə ərzində 2 diş sarımsaq yeyən insan düz bağırsaq xərçəngi və mədə xərçəngi xəstəliklərinin riskini 30% azaldır. Güclü mikrob və virus əleyhinə təsirə malikdir və bu səbəbdən soyuq fəsillərdə soyuq dəymə və zöhkəm xəstəliklərinin qarşısını alan profilaktik vasitə kimi çox faydalıdır, həm də bədənin immunitetini artırır. Arterial təzyiqi aşağı salmağa kömək edir. Yüksək təzyiqdən əziyyət çəkən insanlar dərmandan əlavə olaraq gündə 1-2 diş sarımsaq yeməklə təzyiqi normada saxlaya bilərlər. Qan şəkərini aşağı salır və mədəaltı vəzidən insulin ifrazını azaldır. Bu səbəblə, xüsusilə şəkər xəstələrinə gündə 3 diş çiğ sarımsaq yemələri məsləhət görülür. Qanda xolesterolin səviyyəsini aşağı salır və damarın sərtləşməsinin qarşısını almağa kömək edir, həm də qanı durulaşdırır. İmpotensiyanın qan dövranının pozulmasına nasıl olduğunu nəzərə alsaq, sarımsaq kişilərə çox faydalıdır. Həmçinin cinsi həvəsi artırmaq qabiliyyətinə malikdir. Böyrək daşlarını əritməyə və salmağa kömək edir. Sidik qovucu xüsusiyyəti var. Yemək iştahını açır, mədə və həzm üçün münasibdir. Ağır və gec həzm olan qidaları sarımsaqla yemək məsləhət görülür. Çox əla qurd qovucudur, demək olar ki, bütün qurdlara, askariz, liamblia, pizquyruq və digərlərinə qarşı əla bir vasitədir. Sarımsaq sinir sisteminin normal fəaliyyətində böyük rol oynayır və yaxşı əhval-ruhiyyəni təmin edir. Bu isə onun tərkibində B6 vitaminin zəngin olması ilə əlaqədardır. Marqansla zəngin olan sarımsaq sümüklərimiz üçün də faydalıdır. Marqans kalsiumun sümüklərin içinə daxil olmasına kömək edir. Sarımsağın yüngül işlədici təsiri olduğundan qəbizlikdən və gemoroidan əziyyət çəkənlər üçün olduqca xeyirlidir. Saç tökülməsindən əziyyət çəkənlər üçün də faydalıdır. Bunun üçün sarımsağı bal ilə döyüb, saç tökülən nahiyəyə sürtmək lazımdır. Sarımsaqla bal qarışığını dəri üzərinə sürtməklə dəridə olan ləkələri, sızanaqları təmizləmək mümkündür. Sarımsaq süd ilə qarışdırılaraq axşam yatmazdan əvvəl içilərsə, yaxşı yuxu gətirir və yuxunu dərinləşdirir. Əsas problemlərdən biri isə sarımsağı yedikdən sonra nəfəsimizdən gələn iyidir. Bu iyi azaltmaq üçün sarımsaq yedikdən sonra biraz cəfəri və limon yemək məsləhət görülür.